Çin orada havalar nətərdir, vəziyyət nətərdir, qəbəş? Əla da, burad, əla. Siz atdığı çoralar. Hə, normal olur, mənə yetim. Yetim? Ha. Mən xətirmə deyəm. Kimdə, sən xətirmə deyəm? Söhbət var, yetim. Nə söhbətdə? Onu görürsən yetim. Hə. Bu məni pis idirdi demən yetim. Bu nə? Hə, bu mənim xətirmə deydi bu yandıran. Hə, bu... Ana bununla söhbət edilir. Hə, bu yandıran bizi yandırar, hə, yetim, hə. Kim, hə, bu nə? Hə, bu. Sən məni pis idirdin, get. Hə. Ay, yetim. O göydəki ay idi yoxsa günəş? Ay idi, hə, bura? Ənnə aya gecə vaxt daima qədər günəşdir. Hə, deyirəm sənə, ay idi, hə, bura? Deyirəm günəşdir, gecə vaxt, günəş olur. Hə, ay idi, deyirəm, hə, ay idi. Ay idim, hə, ürəyin sıxılmırmı, o yarığına da nətəri bürülənib sənə? Salam mələk. Salam mələk, lomun uzunluğuna bax, hə. Ayıqdır, niyə bir uzaqsız, nə olubdur, qardaş? Qardaş, bura bizim evimizdir. Evinizdir? Bəli. Çöldə, hə, bura, Eşdirəm, buyur, nə lazımdır? Saatınız var, qardaş? Qardaş, bizim üçün saat dayanıbdır. Bu, məzələn sənsən bunu. Qardaş, saatın var, qardaş, saat... Sən bir sual verə bilərəm. De. O göydəki aydı yoxsa günəş? Qardaş, burada yaşayın deyə deməyim mən. Ənə durursan, onda yanım boşdur, gəl otur məndən yaşayaq da, nə? Tanmısan, nə sən? Sən, gəl otur yanım. Gedin evimizə işiniz yoxdur mən sizinlə. Gəl, evimiz buradır bizim. Ə, getdim, əsas, tut sizə haram olsun. Tut, elə haram sağ olsun. Bunu bıqır, hə, petliyə.